Anamız Ebermen Mehmetemlerimiz, anılara cenaplar. Bugün Türk dünyasının büyük azmanı, senetimizin Bismillah'ı peygamberi olan dahiler dahisi. Bak orada yazdı ki Aşrel Asker ikisinin tanıdılması. Hele bak bu sayfa da bir hürmeti etamel. El Asker babamın ilisi 200 illerden, milyon, bin illerden araştırılacak. Bir bağlı dehnedir, bir hazinedir. Hoş gördük bu güzel ustanın, bir ustamızın, zor ustamızın, nur ustamızın senetinin, tedbirinin, ruhunun ışığında sizlere. Hoş gördük. Var olasın. Büyük tacidarım, kamil senetkar. Sen benim taç ustadım, El Asker. Yadımdan çıkarsa yazdığın eşar, kopar o gün kıyamatım El Asker. Ruhuma nur veren dahi sen oldun. Senetimin güvlegahı sen oldun. İdrakimin mehirbanı sen oldun. İdrakimin mehirmahı sen oldun, fikrim, zikrim, hem baratım El Asker. Şems olup düşmüşsen sen dilden dile, şehre bak. Nermen pay verildi bağda bülbüle. Ay bir ustad, hazine ambarı bağlıdır hele. Açılıp pazarım satım El Asker. Rüyada ders dedim, öğrettin beni. Sağladım eşki, nefsi, bedeni. Feraset, mövzüze bilmişem seni. Hak ki var itikadı, El Asker. Sen bana saadet barat vermişsen. Şemşirin kalbine kanat vermişsen. Zerrin rehdini kırat vermişsen. Durur o verdiğin adım El Asker. Sen benim taç ustadım El Asker. Hak ki var itikadım El Asker. El Asker babamın ruhu karşısında baş eğer. Dedemizin var olsun. Bura gelen yoldaşlar, hanımlar, cenaplar var olsun. Kudretten ucalan zülbüle emmez
Haqdan yalan çıraq badilə sönməz. Dost-dostlar inciyər, qəlbində dönməz. Olar biraz ərkinaz arasında. Aşık yaşadı. Bir zulmet içinde ışık yaşadı.
verməz. İlhamı dufturu bir saf çeşmədir. Onun üçün şan, şöhrət, sərbət heç nədir. O kəlamı şirin, o sözü şəkər. Fatih Ələsgər, Qıdah Ələsgər. Bizdən bəxtəbər usta dələskər dədə dələskər dolandı dünyanı çaban yaşında saz əldən düşmədi səhsən yaşında çərşənbə günündə Çərşənbə günündə çeşmə başında onu görən gözəl tez tutdu xəbər. Qızlar, baxın, gələn Ələsgər, başın Ələsgər. Ellərin dərdini aşıyan ölməz, sadilə, södilə yaşayan ölməz. Ölməz o sənətkar, o insan ölməz. Göyçəm halinin dilində əzbər, bütün bu dünyanın dilində əzbər, Türk dünyasının dilində əzbər, Fatih Ələsgər, Dədə Ələsgər, Üstad Ələsgərdir, Aşın Ələsgər, Nəhəng Ələsgər, Dahi Ələsgər, Ocaq Ələsgər.